Sentyabrın 18-də Beynəlxalq Qırmızı Xaç Komitəsinin yük maşınları eyni vaxtda Laçın və Ağdam yolları ilə Qarabağa daxil olub. Ağdam Xankəndi və Laçın Xankəndi yolu ilə Qarabağdakı erməni əhaliyə un və tibbi ləvazimatlar aparılıb. Bu barədə tərəflər arasında razılıq bir gün öncə sentyabrın 17-sində əldə olunub. Qarabağ separatçıları deyiblər ki, Azərbaycanın blokadaya alması nəticəsində Qarabağda ərzaq böhranı günü-gündən pisləşib. Qarabağda fəlakətin dərinləşməsini və təhlükəsiz Sizliklə bağlı vəziyyəti nəzərə alaraq Beynəlxalq Qırmızı Xaç Komitəsinin və Rusiya sülhməramlı kontingentinin komandanlığının birgə təklifini qəbul etmək qərarına gəliblər. Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev isə öz Twitter hesabında yazıb ki, bütün beynəlxalq ictimaiyyət bir daha şahid oldu ki, blokada haqqında deyilənlər qondarmadı. Hikmət Hacıyev yazır ki, Ağdam Əsgəran Xankəndi yolunun açıq olması Azərbaycanın prinsipial qanuni mövqeyidir. Azadlıq radiosu həm Azərbaycandan, həm də Ermənistan olan siyasi şərhçilərin yolların açılması ilə bağlı fikrini öyrənib. Yerevanda siyasi şərhçi Ruben Mehrabyan düşünür ki, bu olaya Azərbaycanın adlandırdığı kimi reinteqrasiya demək olmaz, çünki tərəflərin bir-birinə inamı yoxdur. Mehrabyan deyir ki, yardım çatdırılmasına ad qoyulması yersizdir. İnsanlar başa düşməlidir ki, Ermənistanın yardım yükü Qarabağa gedirsə, bu Azərbaycanın ərazi bütövlüyünə qəsd deyil və ya yardım Azərbaycan tərəfdən gedirsə, bu demək deyil ki, kimsə erməni Qarabağdan qovmaq istəyir. Mehrabyan yolların açılmasını sadəcə Rusiyanın oyun qaydalarını dəyişməsi adlandırır, xüsusən də sülh danışıqlarına nail olmaq istiqamətində Amerikanın fəallığının artması və Qarabağı blokadada saxlamağın getdikcə qeyri-mümkün olmasının görünməsi fonunda. Ruslara sülh yox prosesə nəzarət lazımdır. Ona görə də aydın olanda ki, bu blokadanı saxlamaq faktiki olaraq sadəcə mümkün deyil, ruslar oyunun qaydalarını dəyişməyə və hər şeyi özlərinə sərf edən yönə çevirməyə başladılar. Xüsusən də indi, ABŞ-da BMT Baş Assambleyasının növbəti sessiyası start götürür. Hökumət başçıları, xarici işlər nazirləri bir araya toplaşıblar və belə xəbərlər də var ki, orada daha bir danışıq marafonu təşkil olunacaq. İndi baxaq görək nə olacaq. Bu arada Azadlıq Radiosunun erməni xidməti də yazır ki, vasitəçilər gərgin vəziyyəti yumşaltmaq məqsədi ilə Qarabağ ermənilərinin təmsilçiləri ilə Azərbaycan hakimiyyəti arasında görüş təşkil etməyə çalışırlar. Azərbaycandan siyasi şərhçi Rauf Mirqədirov da deyir ki, rəsmi Bakı Qarabağda yaşayan ermənilərə konkret təkliflər planı verməyincə yolların humanitar yüklər daşınsın deyə açılmasını və bu qəbildən olan addımları reinteqrasiya adlandırmaq düzgün deyil. Daha çox rəsmi Bakının suverenliyin bərbası istiqamətində ciddi addımlar atmasının illüziyası kimi mən hesab edirəm. Reinteqrasiya olmadığı üçün sadəcə var, onun bir illüziyası yaradılmağa çalışırlar. Bunu bir cəmiyyətə böyük bir qələbə kimi təqdim etməyə çalışırlar. Amma bu xoş, o qədər də xoşa gələn tərəfi deyil. Çünki reinteqrasiya prosesi daha ciddi addımların atılmasını tələb edir. Hələlik ki, bu tip addımların atıldığını biz görmürük. Biz hansısa istiqamətdə odaqlanırıq, nə cəmiyyətə, nə ermənilərə bir konkret bir planımızın, kompleks tədbirlərimizin olduğunu nümayiş etdirmək. Sentyabrın 12-sində də Rusiya Qırmızı Xaç Komitəsi Xankəndiyə Ağdam yolu ilə yük maşını yollaya bilib. Amma Azərbaycan Qızıl Aypara Cəmiyyətinin Qarabağ ermənilərinə avqustun 29-unda göndərdiyi 40 ton un hələ də Bərdədə qalıb. Qarabağ separatçıları yardımı rədd eləyib. Ermənistan 2022-ci ilin dekabrından Laçın Xankəndi yolunun blokadada olduğunu, Qarabağ ermənilərinin humanitar fəlakətlə üzləşdiyini deyir. Azərbaycan bunu təksib eləyərək dəhlizin humanitar məqsədlər üçün açıq olduğunu bildirir.
Bu ilin aprelindən Azərbaycan yolun başlanğıcında sərhəd buraxılış məntəqəsi qurub. Bu addım Ermənistandan Azərbaycan ərazisinə qanunsuz silah daşınması ilə izah edilib. Ermənistan isə bu ittihamı qəbul etmir. Rəsmi Bakı bundan öncə Laçın-Xankəndi dəhlizinə alternativ Ağdam-Xankəndi yolunu təklif etmişdi. Amma Qarabağdakı separatçılar bunu qəbul etmirdi. ABŞ və bir sıra qərb ölkələri Azərbaycanı Laçın-Xankəndi yolunda gediş-gəlişi bərpa etməyə çağırmışdı. ABŞ həmçinin hər iki yoldan istifadəni məqbul sayırdı.